Deputat Cavanşir Feyziyevin ünvanına daxil olmuş bütün seçki müraciətlərinə baxılıb və qanunvericiliyinin tələblərinə uyğun olan müraciətlərlə bağlı müvafiq addımlar atılıb. Vətəndaşları narahat edən məsələlərlə bağlı adiyyatı qurumlar qarşısında məsələlər qaldırılıb və müvafiq tədbirlər görülüb. Seçki dairəsinin müxtəlif kənd, qəsəbə və məhəllələrində seçicilərlə çoxsaylı görüşlər keçirilib. Bu müddət ərzində mindən çox tələbəyə təhsillə bağlı dəstək göstərilib. Mindən çox vətəndaşa sağlamlıq vəziyyətinin yaxşılaşdırılması ilə bağlı səhiyyə xidmətlərinin göstərilməsi təmin olunub. Müraciət eləmiş 100-dən çox vətəndaşa pulsuz hüquqi yardım göstərilib. Seçki dairəsi ərazisində yerləşən bir sıra məktəblərin və uşaq bağçalarının maddi-texniki bazasının möhkəmləndirilməsinə yardımlar edilib. Şəki rayonunun ərazisində yaşayan şəhid ailələrinə və qazilərə maddi və mənəvi dəstək göstərilib. Cavanşir Feyziyev Azərbaycanımızın, Şəkimizin fəxridir. Yəni, Şəkidə, kənddə doğulan, təhsil alan, böyüyən və Azərbaycanımızın ən yüksək tribunalardan səsi gələn Cavanşir Feyziyev doğrudan da bugünkü gündə Azərbaycanımızın fəxr olunan bir evladıdır. Bizim Şəkimiz marifçilər diyarıdır. Hələ Mirzə Fətəli Axundovdan başlayan marifçilik, sonra bizim görkəmli alimlərimiz, yazıçılarımız, şairlərimiz tərəfindən davam etdirilib. Marifçilik böyük bir ziyalı üçün verilmiş keyfiyyətdir. Və bugün biz fəxrlə deyə bilərik ki, Cavanşir Feyziyev Axundov ənənələrinin davamçısıdır və onun varisidir. Cavanşir müəllim ilahi eşqin daşıyıcılarından biridir. Yəni, bu adamda ilahiyə, yaradana bağlı elə mütləq sevgi var ki, digər bütün onun münasibətləri o sevgidən qaynaqlanır. Bu mənada insanlar onun o sevgisinə, o məhəbbətinə qarşılıq verirlər. Beləliklə də onların Cavanşir Feyziyevə olan münasibəti digər ictimai varlıqlardan köhlü şəkildə fərqlənir. İkinci bir əlamət də var. Görünür elə buna dayanan əlamətdir. Bu insan təmənnasız münasibətlərin, təmənnasız fəaliyyətin subyektidir. Bu insan hər kəsi qəbul etmək, hər kəsin yanında olmaq gerçəkliyinin daşıyıcısıdır. Şəhid ailələri, qazilər Cavanşir müəllimin həmişə könül dəftərindədir. Ora qayğı, ora diqqət. Çiş kəndində deməli Cavanşir müəllimin təşəbbüsü ilə 8 şəhid qəbrüstü abidəsi yenidən quruldu. Qazilərlə, veteranlarla münasibətdə, onlarla görüş tədbirlərində daima Cavanşir müəllim Feyzin onlarla qayğılı, hüquqi, sosial vəziyyəti ilə maraqlanmağın şahidi olmuşam. Eyni zamanda hər bir qazinin xəstəliyi ilə bağlı, ona yaranan problemlərlə bağlı bəzən özü ilə birlikdə müəyyən komissiyalara getməsi, onların yerində həlli ilə məşğul olmasında şahidi, dəfələrlə şahidi olmuşam. Mən elə gəlir ki, Cavanşir müəllim Feyziyev əsl millət vəkilidir. O, xalqın elçisidir. Məktəbdə oxuduğu dövrdə Cavanşir müəllim öz səliqəsi ilə
tərbiyəsi ilə, dünyaya baxışı ilə, səmimiyyəti ilə yoldaşlarından seçilirdi. Bu mənada ona görə də həmin devirdə Cavanşir istər ona dəstəyən müəllimlərin, istərsə də şagird yoldaşlarının ən sevimli dostuna çevrilmişdi. Məktəbi bitirdikdən sonra Cavanşir müəllimin keçdiyi həyat yolu bir daha sübut elədi ki, o sözün əsl mənasında fədakar, vətənpərvər, təşəbbüskar, səmimi bir insandır. Cavanşir müəllim nümunəvi bir ziyalıdır, nümunəvi bir alimdir. O, hər tərəfli, universal bir şəxsiyyətdir. Ona görə də Cavanşir müəllim elə bir şəxsiyyətdir ki, xalqımız gərək onu qorusun. Onu qorusun. O bizim, demək olar ki, sərvətimizdir. O bizim elmi sərvətimizdir. Ona görə də o sərvəti qorumaq, onu qiymətləndirmək lazımdır. Mənim fəaliyyət göstərdiyim ictimai vəzifə məni istər-istəməz rayonda olan bütün tədbirlərlə diqqətlə yanaşmağa məcbur edir. O cümlədən seçkilərdə uzun müddət dairə seçki komissiyasında fəaliyyət göstərmişəm. Cavanşir Feyziyevin deputat seçilən zamandan onu mən tam hər tərəf dediyim odur ki, işlədiyim vəzifədə istər-istəməz diqqətli olub onun fəaliyyəti ilə maraqlanırıq. Cavanşir Feyziyev bütün deputatı xalqın içərisində əsl deputat kimi özünü nümayiş elətdirib. Onun fəaliyyəti Çiş kəndində gözü kimi aydındır. Baş güncüdə, qaya başında bunların hamısı ilə mən canlı şahidiyəm. Cavanşir Feyziyev həqiqi mənada qeyri-kütləvi ayrı vətəndaşların da müraciətinin heç birini yaddan çıxarmır. Mən Cavanşir müəllimə yeni seçkilərdə müvəffəqiyyətlər arz edirəm və ürəklə ona seçki məntəqəsində səs verməyə hazırım. Cavanşir müəllim insanlarla çox səmimi görüşür. Onun hər dəfə bizlə görüşü kəndimizin həyatında bir ictimai-siyasi hadisəyə çevrilir. Belə səmimi münasibəti görərək mən bir dəfə Cavanşir müəllimə görüşlərimizin birində sual verdim ki, Cavanşir müəllim, biz sizi həmişə seçəcəyik. Bəs siz necə? Bizi seçəcəksinizmi? O gülümsəyərək dayandı, cavab vermədi. Bu sualım da cavabsız qaldı. İndi Milli Məclisə 7-ci çağırış deputatların, namizədlərin çıxışları gedir, qeyd olunması və gedir. Və burada biz Cavanşir müəllimi gördükdə sevindik və həmin sualıma cavab tapdım ki, bəli, yenə Cavanşir müəllim bizləndir. Şəkidən seçilən deputatlar hər biri ilə münasibətimiz, dostluğumuz var. Biz Milli Məclisdə öz fəaliyyətimizi göstərmişik, amma bugün Cavanşir müəllimin səsi bütün dünyadan gəlir. Şəki xalqından fəxr edir. Sizi inandırım, Cavanşir müəllim bu xalqdan, bu millətdən ötürü, dövlətimizdən, dövlətçiliyimizdən ötürü, hər şeydən, hətta canından belə keçməyə hazır olan bir insandır. Bəxtiyar Vahabzadə bilirsiniz ki, Azərbaycanımızın fəxridir, qürurudur və görkəmli bir şairimizdir. Azərbaycanımızın adını başqa respublikalarda, başqa ölkələrdə uca tutan bir şəxsiyyətdir və Cavanşir müəllim onun 12 ciltli kitabının çapında yaxından iştirak elədi və Bəxtiyar müəllimin yaradıcılığı üçün bu çox böyük töhfə oldu. Cavanşir müəllim mənim üçün bir tapıntıdır, qənimət adamdır.
Mən Bəxtiyar Vahabzadənin külliyatının nəşr olunduğu xəbərini eşitdim. O kitablardan mənə də gəldi, çatdı. Onda dedim ki, ay Allah, deyəsən millətin bəxti üzünə gülür. Və can atdım ki, bu adamla ünsiyyətdə olum, yaxın olum, onu daha yaxından tanıyım. Və tanıdıqca da bu adama vuruldum. Doğrudan da Cavanşir mənim qənimət adamdır. O seçkilərdə bülletinlər paylanıb, səs vermə başlamamışdan öncə artıq deyək ki, seçicilərinin rəyini, məhəbbətini qazanmışdı. Dəfələrlə dönə-dönə Cavanşir müəllimin Milli Məclisə Şəkidən deputat namizədliyi irəli sürülüb seçilməsi də təsadüfü deyil. İnanın ki, o nə vaxt verirsə yenə seçiləcək. Çünki şəkillər seçimində səhv edəmirlər. Cavanşir müəllim Türk dünyasını şərqli və qərbli, cənublu və şimallı bir yerə yığır, onları ümumiləşdirir və onları müasir insanlara, müasir elmə bir buket şəklində təqdim edir. Mən həmişə məsələn, Cavanşir müəllimin elmi işləri ilə maraqlandığıma görə, məsələn, haradasa dəfələrlə Azərbaycan miqyasında, Orta Asiya miqyasında onun işləri dəyərləndirilib. Bir çox yazıları, məqalələri, tərcümələri rus, özbək, qazaq, qırğız, türkmən, nə bilim, macar və digər dillərdə çap olunub. Yəni artıq biz məsələ bir elm xadimi kimi Cavanşir müəllimə beynəlxalq səviyyəli elm xadimi şəklində baxa bilərik. Bu da elə bilirəm ki, bizim üçün çox böyük qürurdur. Mən həm də onunla qürur duyuram ki, haradasa bizim bu 2024-cü ilin əvvəllərində haradasa bizim Azərbaycan Dövlət Pedaqoji Universitetinin Şəki filialında Cavanşir müəllimin bu 5 kilidli Türk dünyası müzakirə olundu. Ayrı-ayrı yazılar, məqalələr orada öz ifadəsini və öz əksini tapdı və sonradan Ulus Çinar adlı jurnalda bu yazılar həm də necə deyərlər əbədi yaşamaq hüququ qazandılar. Onun əsərlərini insan doyumsuzluqla oxuyur və oradan öyrənir. Oradan necə yaşamaq lazımdır? Milləti hansı şəkildə təşviq etmək lazımdır? Millətin vacib elementləri, vacib əlamətləri, xüsusiyyətləri nələrdən ibarətdir ki, onun əbədi varlığına, davamlı varlığına əsaslar yaradır. O elmi fikirləri ilə bu məsələlərin aydın ifadəsini bizlərə, həm elm sahəsində çalışan personala, həm də öz milli mənsublarına çatdırmaq qüdrətində olan bir alimdir. Cavanşir Feyziyev bizim kəndin, Böyük Təhnə kəndinin yetirməsidir və Böyük Təhnə kəndində təhsil almışdır. Cavanşir müəllim özü ziyalı ailəsində böyük başa çatıb, təhsil fədaisidir. Ailəlikcə maarifpərvər insanlardır və onun ailədə olan maarifpərvərliyinin gördüyü və onun xilqətinə, onun qəlbinə yansıdığını da bugün Cavanşir müəllim özü xalqa, digər insanlara öz məktəbdə təhsilin yüksəldilməsi sayəsində, məktəblərin tikilməsi sayəsində, eyni zamanda nəinki məktəbləri, hətta məktəbə qədər təhsil müəssisələrinin tikilməsi sayəsində Cavanşir müəllimin demək olar ki, hər bir sahədə köməklik göstərmişdir. Təhsilə onun diqqəti, qayğısı demək olar ki, Cavanşir müəllim tükənməzdir. Bunu belə izah edə bilərik ki, bugün yerindən, mövqeyindən, ictimai mənşəyindən asılı olmayaraq təhsillə bağlı kim Cavanşir müəllimə müraciət edirsə, o həmin adamlara təhsil barədə köməkliyini göstərir. İmkansız ailələrin təhsil haqqına köməklik göstərir. Oxuyan minlərlə tələbiyə yardımlar göstərir və s. Doğrudan da Cavanşir müəllim özünün ziyalılığı ilə, özünün təhsilə olan bağlılığı ilə hər kəsin sevgisini qazana bilmişdir. O mənada ki, necə deyərlər,
sevgi insanlar üçün böyük sərvətdir. Onu nə qədər paylaşsan, tükənməz. Özünə də qalır. O sevgini o qədər paylaşıb ki, onun ətrafında toplaşan insanların hər biri ona hörmət və məhəbbətlə, diqqətlə yanaşır və sevgi ilə yanaşır. Və bu sevgi onda tükənməz olduğu üçün, mən hesab edirəm ki, onun özü üçün də bu sevgidən pay qalmışdır ki, gələcək nəsillər bu sevgidən yararlana bilsin. Təhsil bizim gələcəyimizdir. Yəni, təhsil alan bizim gənclərimiz hər zaman, deməli, ön planda olur və Cavanşir müəllim onlara öz diqqətini göstərir və elə bilirəm ki, bu böyük bir marifçilik yəni xüsusiyyətidir və Cavanşir müəllim bu sahədə çox böyük fəaliyyət göstərir. Bugün mənim Şəki Dövlət Dram Teatrında fəaliyyət göstərməyimdə Cavanşir müəllimin xüsusi rolu var. Buna görə ki, mənim hələ tələbəlik illərimdən Cavanşir müəllim mənə təhsil haqqında dəstək olubdur. Bu gündə Şəki Teatrında onun teatrımıza göstərdiyi diqqəti mən bizim qocaman sənətkarlarımızdan daim olaraq, mütəmadi olaraq eşidirəm. Bir xalqın gələcəyi sözsüz ki, onun gənclərinin taleyi ilə bağlıdır, gəncləri ilə bağlıdır. Bu mənada da Cavanşir müəllim öz xalqının, vətəninin gələcəyi üçün əlindən gələni əsirgəmir, gənclərə daim dəstək olur və bizim həyat yolumuzda bizə daim öz dəstəyini əsirgəmir. Cavanşir müəllimlə mənim tanışlığım hələ psixiatriya xəstəxanasında baş həkim işlədiyim dövrdən başlanıb. O vaxtlar bizim xəstəxana uyğunlaşdırılmış binada yerləşirdi. Cəmi 100 çarpaylıq bir xəstəxana idi, yəni region üzrə, rayonlar arası bir xəstəxana idi. Ancaq şəraitsiz və demək olar ki, orada belə o xəstəyə lazımı dərəcədə qulluq göstərmək mümkün olmayan bir şərait var idi orada. Və bu dövrdə tez-tez Cavanşir müəllim, hətta ambusmanı, ondan sonra Səhiyyə Nazirliyinin bəzi məsul şəxslərini, bizim baş mütəxəssisləri də bir yerdə, onlarla bir yerdə gəlib ora baş çəkər, hər daim bizim o şəraitimizdən maraqlanırdı. Və nəhayət ki, o 200 çarpaylıq, sonra da 250 çarpaylıq olmaq şərti ilə bir yeni, deyək ki, bu yeni tipli xəstəxananın tikilməsinə nail olduq və burada Cavanşir müəllimin özünün böyük səyi oldu. Onun rəhbərliyi ilə, müəyyən demək o təklifləri ilə həmin xəstəxananın tikilişi başı gəldi və indi hal-hazırda həmin xəstəxana fəaliyyət göstərir. Cavanşir müəllimin ən mühüm xüsusiyyətlərindən biri də budur ki, o sanki tikmək üçün, qurmaq üçün, yaratmaq üçün gəlmişdi dünyaya. İnsanların qayğısına qalmaq, onların problemlərinin həllinə kömək eləmək məqsədində gəlmişdi. Həyat bizdən daim irəli baxmağı, özünə və ətrafına qarşı tələbkar və təşəbbüskar olmağı, bundan yanaşı insanlara qayğı göstərməyi tələb edir. 115 saylı seçki dairəsinin əhatə etdiyi ərazidə hələ də həllini gözləyən problemlər və görüləcək işlər var. Bir sıra kəndlərə təbii qaz xətti çəkilməli, bir sıra kəndlərimizin avtomobil yolları qaydaya salınmalı, yeni məktəblər, bağçalar tikilməli, insanların maddi rifah halını yaxşılaşdırmaq üçün yeni iş yerləri yaradılmalıdır. Bu yol olmayan zamanlarda kənd əhalisi rayon mərkəzi ilə əlaqə saxlaya bilmirdi. Hər bir adamın xəstəsi, məktəblisi olurdu və bu kənddən demək olar, insanlar kənddən yol səbəbli kənara çıxa bilmirdilər. Hətta təcili yardım çağıranda belə, təcili yardım maşınları gəlib kəndə gəlib getməyə böyük əziyyət çəkirdilər və yaxud heç tamamilə gəlmirdilər. Kənd artıq əhalisi köçmək, kəndi tərk etmək məcburiyyətində qalmışdı. Görün, nə boyda, yəni böyük bir dəyişkənlik yaratdı bu yolun çəkilişi. İnsanlar əzab-əziyyətdən qutardı. Bugün yol çəkiləndən sonra
kənd əhalisi, yəni Şirinbağ kəndinin əhalisi çox rahatçılıqla şəhərlə, Respublika mərkəzi ilə və digər sahələrdə böyük deməli, dönüş yarandı və kənddə olan gənclər artıq kənddən köçmək fikrindən daşındılar. Bütün bu işləri gördüyü üçün və köməklik göstərdiyi üçün Cavanşir müəllimə kənd əhalisi adından öz minnətdarlığımızı bildiririk. Mən 56 ilin köhürcüsüyəm. Mən bu yolda nə qədər çətinlik çəkmişəm, bir onu Allah bilir. Çünki bu asfalt çəkilincə skor gəlmirdi. Nə bilim, xəstəxanadan çağırdım, skorlar gəlmirdi, həkimlər gəlmirdi. Məcbur olurdu traktorla, nə bilim, Belarusdan, Qurana. Elə götürüb gedirlərdi, mən də düşürdüm aşağı aparırdıq şeyə, balinciyə bunları. Məktəbin, Şirinbağ kəndi orta məktəbinin rəhbəriyəm. Bizim təhsil sahəsində aparılan islahatlar nəticəsində məktəbimizə digər rayonlardan, kəndlərdən müəllimlər düşürdü. Onlar bizim kəndi seçirdilər. Amma bir dəfə, iki dəfə uzağa kəndə gələndən sonra yol problemi ilə bağlı məktəbdən imtina etmək məcburiyyətində qalırdılar. Çox sağ olsun Cavanşir müəllim Feyziyevə. Biz kənd adından, kəndin ziyalıları adından, ağsaqqalları adından, ümumi kənd cəmaatı adından müraciət etdik. O bizim müraciətimizi qeydə aldı. Çox qısa bir zamanda Şirinbulaq kəndinə, Əryar kəndindən 8 kilometr məsafədə gözəl bir yolun çəkilişinə nail oldu. Əgər Cavanşir müəllimi biz ümumiləşdirsək, onu biz haradasa gözəl bir tərcümə kimi qiymətləndirə bilərik. Cavanşir müəllimi, necə deyərlər, böyük elmi tədqiqatların tədqiqatlara imza atan alim kimi qiymətləndirə bilərik və Cavanşir müəllimi eyni zamanda da dövlətçiliyimizdə yeri olan şəxsiyyət kimi qiymətləndirə bilərik. O, insanlara həmişə kömək eləməyi sevir və bunu böyük mesanat kimi də qiymətləndirmək ilə bilirəm ki, doğru olar, ədalət olar. Bütün bunlarla yanaşı millət vəkili Cavanşir Feyziyev keçən dövr ərzində Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin və eyni zamanda Mədəniyyət Komitəsinin üzvü kimi ölkəmizi çoxsaylı beynəlxalq tədbirlərdə təmsil edib, Azərbaycanın milli maraqlarının müdafiə edilməsi istiqamətində davamlı və faydalı fəaliyyət göstərib. Cavanşir müəllim sadəcə olaraq elm adamı, öz erudisiyasına seçilən ziyalı deyil, o həm də siyasi xadimdir. Onun
çıxışlarında elə ustalıqla Azərbaycan dövlətçiliyi, Azərbaycan dövlətinin həyata keçirdiyi siyasi kurs, Azərbaycanın dünya arenasında əlaqə yaratdığı müxtəlif diplomatik hadisələr, bunların bu və ya digər şəkildə müəyyən məntiqi əsasla sistemləşdirilməsi, qrup halına gətirilməsi, onun perspektiv gözlənilən nəticələri və s. bu kimi məsələlərin elə ustalıqla təhlilini, sadə dildə, kütlənin başa düşəcəyi dildə ifadə etmək qüdrətinə malikdir. O, gerçəkdən millətinin vəkilidir. Onun siyasi baxışları, onun dünya görüşü, onun tərbiyə etmək mədəniyyəti, özə insanları siyasi cəhətdən, açıq düşüncə tərzində, uyğun şəkildə yönətmək qabiliyyəti, istedadı məni çox düşündürür və deyirəm əhsən. Doğrudan da mənim Azərbaycan Respublikamın Milli Məclisində belə düşüncə, belə siyasi mədəniyyət sahiblərinin olması böyük uduşdur. Layiqli olan bu insan bizə həm öz alim kimi elmi fəaliyyəti ilə, həm də siyasi xadim kimi siyasi fəaliyyəti ilə, baxışları ilə öz xidmətini göstərəcəkdir. Biz bundan faydalana biləcəyik. Əziz seçicilər, 1 sentyabr seçkiləri 1991-ci ildə müstəqilliyimizin bərpasından sonra ölkəmizin bütün suveren ərazilərində keçiriləcək ilk parlament seçkiləridir. 2020-2023-cü illərdə Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında işğaldan azad edilmiş Qarabağ və Şərqi Zəngəzur torpaqlarda daxil olmaqla ölkəmizin bütün ərazisində keçirilən ilk parlament seçkiləri müasir tariximizin ən böyük siyasi hadisələrindən biridir. Dövlətimizin və xalqımızın gələcəyi üçün mühüm əhəmiyyət daşıyan bu tarixi hadisənin şahidi və iştirakçısı olmaq böyük şərəfdir. Yeni reallıqlar şəraitində ölkəmizdə demokratik proseslərin inkişafını sürətləndirmək və doğma Azərbaycanımızın qalib, məğrur və demokratik bir ölkə olduğunu bütün dünyaya göstərmək üçün hər birimizi bu tarixi seçkilərdə fəal iştirak eləməyə çağırırıq. Məqsədimiz xalqa xidmət, amalımız güclü Azərbaycandır.